Bakıda və Abşeron yarımadasında iyulun 12-sində hava şəraiti yağmursuz keçəcək. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, arabir güclənən şimal-qərb küləyi günün ikinci yarısında zəifləyəcək. Havanın temperaturu gecə 21-25, gündüz 33-38 dərəcə isti olacaq. Bakıda gecə 22-24, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 756 mm civə sütunundan 761 mm civə sütununa da yüksələcək. Nisbi rütubət 50-55% olacaq. Abşeron çimərliklərində gözlənilən hava şəraitinə gəlincə, arabir güclənən şimal-qərb küləyi ilə əlaqədar olaraq əhalinin ehtiyatlı olması tövsiyə olunur. Dəniz suyunun temperaturu şimal çimərliklərində Sumqayıt, Novxanı, Pirşağı, Nardaran, Bilgə, Zaqulba 25-26 dərəcə isti, cənub çimərliklərində isə Türkan, Hövsan, Sahil, Şıx çimərliklərində 26-27 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz keçəcək. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 22-27 dərəcə, gündüz 35-39 dərəcə, bəzi yerlərdə 42 dərəcə, dağlarda isə gecə 8-13, gündüz 25-29 dərəcə isti olacaq.